Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan? Salam Azərbaycanlılar, salam vətən, hamınızı həmrəlik bayramınızı təbrik edirəm. Bayramınız mübarək, yaşasın Azərbaycan! Ey bilir kimi sən mənimsən, yurdum yuvam məskənimsən, anam doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Hamınıza həmrəlik gününüzü təbrik edirəm. O günəşdir, ışıq saçan, saçacaqdır zaman zaman. O başımın fərah tacı, elim, obam, Azərbaycan. Bir olaq, həmrəy olaq. Həmrəlik bir xalqın keçmişi. Bu günün gələcəyidir. Həmrəlik gününüz mübarək. Mənim əziz Lailə müəlliməmi, sinif yoldaşlarım, hamınızın həmrəlik gününüzü təbrik edirəm. Həmişə su içində yaşayaq, mehriban olaq. Azərbaycanıma gözəl günlər yaraşır. İnşallah bütün pis günlər geridə qalsın. Tez ildə daha xoş xəbərlər eşidək. Allah şəhidlərimizə də rəhmət eləsin. Bayramınız mübarək olsun, öpürəm sizi. Əziz Lalə müəllimə, mən sizi yeni il münasibəti ilə və həmrəlik günü münasibəti ilə təbrik edirəm. Mənim üstə bir bazı şeirim var. Qarabağ qara, yenicə yağır, çıxsan bayram məni də çağır. Qalın qeynək, qar topu yığaq, topda poniya. Lalə müəllimə, yeni ilinizi təbrik edirəm. Bu il sizə inşallah uğur gətirsin, öpürəm sizi. Bütün dünya Azərbaycanlı həmrəlik gününü və yeni ilini təbrik edirəm. Yeni işi təbrik edirəm. Hər bir işi düzəydə olsun. Yeah.